Mərkəzi yola çox yaxın məsafədə 2,7 sot torpaq sahəsində kubcalı 3 otaqlı həyət evi satışa çıxıb. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir, yolu asfaltdır. Kanalizasiya sistemi mərkəzidir. Həyətə girişdə sağ tərəfdə besetkası da var. Ağac və güllər də əkilib. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Sənədi də kubcadır. Bura eyvanı. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Sağ tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Yeri də isti poldur. Qeyd etdiyim kimi 3 otaqlı həyət evidir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir otaq, solda ikinci yataq otağı və qonaq otağı. Evin qiyməti 105 min manat, sənəd kubcadır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Yolu da asfaltdır, tam gir yaşa evdir.